Orta yaşlı bu kişi elindeki Azerbaycan bayrağı ile avtomobilinin tozunu silir. Bəli, düz eşitdiniz, Azerbaycan bayrağı ile. Taksi sürücüsü olduğu deyilən şəxs etrafdakılara heç bir əhəmiyyət vermədən, sanki belə də olmalıymış kimi öz işinə davam edir. Şəxsin kimliyi hələlik bəlli deyil. Ancaq kim olursa olsun, bayrağı qarşı edilən bu təhqiramiz hərəkətə haqq kazandırmaq mümkün deyil. O torpaqlarda asmaqdan ötəri 3000-dən yuxarı oğlumuzun qanı tökülür və tökülməkdədir. Dünənci günü şəhidimiz var. O şəhidin haqqı, o bayrağı hörmətsizlik edənə haram olsun. Araşdırmaq lazım bu milləti nədir? Bana ancaq erməni qanı daşıyan, ancaq erməni eləyə bilər. Mən heç onu üzr istəməyini istəmərəm. Bizim o bayrağı gedib Şuşada qaldırmaqdan ötürü canından keçən şəhidlərimizi kaftanlı tanıyır. Mən onu heç üzrünü də saymıram axı. Elə insan ölkədən xaric olunmalıdır. Bayraq uğrunda canından keçən minlərlə şəhidin ailəsi. Ümumiyyətlə, Azərbaycanlı olan hər bir şəxs bu görüntüləri qəzəblənmədən izləyə bilməz. Neçə-neçə mərd oğlun tabutu o bayrağa bürünüb anasının, yoldaşının çiynində daşındı. İndi bir nəfərin düşüncəsiz hərəkəti o günlərin ağrı acısını unutmayan bütün xalqın ürəyinə dağ çəkdi.